Sərin küləkli bir yay günündəyik. Həmin küçə yenə efirdədir. Bu dəfə hansı küçədə çəkiliş aparacağıq? Bizim hazırda yerləşdiyimiz küçə İnşaatçılar prospekti ilə kəsişmədən başlayır. Söhbət Abbasqulu ağa Başxanovun adını daşıyan həmin küçədən gedir. Şair, yazçı, alimdir Abbasqulu ağa Başxanov. Böyük mütəfəkkir, həmçinin Azərbaycanın ilk tarixçisi hesab olunur. Gülüstan və Türkmənçay müqavilələrinin imzalanması zamanı tərcüməçi kimi iştirak etmiş Başxanovun adını daşıyan küçə Nəsimi rayonunda yerləşir və paytaxtın böyük küçələrindən sayılır. Burada yaşayırsınız yoxsa işləyirsiniz? İşləyirəm. Harada işləyirsiniz? Bakıda. Bu küçə necə adlanır? Başxanov. Müştəri var? Yox. Zəhərçilik. Ən çox hara sifariş eləyirlər olanda? Bir şəhər üçün. Başxanov küçəsinin lap başlanğıcıdır və yenə də eyni problemlə rastlaşırıq. Burada avtomobillər düz səkidə cəmaatın gedib gəldiyi, yəni piyadalar üçün nəzərdə tutulmuş yol zolağında saxlayırlar bu avtomobillər. İndi deyəcəksiniz ki, harada saxlasınlar, o mənim problemim deyil, nə də piyadanın problemi deyil. Fikir verin. Səkidə əməlli başlı avtomobil qarajı yaradıblar. Yəni, bura parking üçün doğru yer deyil. Burada olmuşkən, ətrafımızda nələr var onları sadalayım. 60 nömrəli məktəb var burada. Ondan biraz qarşıda parkın içində Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin heykəli var. Qarşıda Başxanov körpüsü uzanır. Üzü şəhərə doğru. Eyni zamanda bizdən irəlidə Cəfər Cabbarlı küçəsi düz üzü Nizam metrosuna doğru uzanır. Va belə. Burada çox gözəl bir park var. Həmişə buradan keçəndə ya taksi ilə ya avtobusdan həmişə diqqətimi çəkir. Həm burada yuxarıda bir saat var. Çox qəşəng idi. Parkın özü çox gözəldir, belə hiss olunur ki, otlara, bitkilərə qulluq olunur, ona görə də təzədir, təravətlidir. Amma çıxmaq üçün biraz uğursuz bir şərait qurublar burada. Yəni, otluğun içindən çıxmalı oluruq. O tərəfdən dəsində giriş, amma burada pləkan varsa, buradan da bir giriş qoysaydılar, məncə yaxşı olardı. Bu küçə necə? Üz var, mən də deyir, soruşmayın. Yenə uzadıram mikrofonu ki, bu küçə necə adlanır. Burada yaxşı Hint filmi çəkmək olar. Bollywoodun buradan xəbəri yoxdur. Salam dost. Bura necə adlanır, bu küçə necə adlanır? Bura Nizami küçəsidir. Küçəsi? Nizami küçəsi şəhərin mərkəzindədir. Mənim tam tanımıram, buranın başı. Özün harada yaşayırsan? Sumqayıtda. Sumqayıtda vəziyyət necədir? Çox şükür, yaxşıdır. Deməli, nə diqqətimi çəkir? Parkın əsas hissəsi, mərkəz hissəsi yamyaşıl. Yaşıllıq göz çıxardır, o qədər gözəldir, göz qamaşdırır. Digər, parkın kənarına doğru, nə bilim, yan yörəsinə doğru gəldikcə bir saralma, bir baxımsızlıq, yiyəsizlik hissi olunur. Yəni, nə olar ki, oranı sulayırsınız, buranı da sulayın da, buradan da otlar çıxsın. Yoxsa bu torpağın sortu başqadır, bəlkə bu başqa torpaqdır, ona görə buradan ot çıxmır. Hiss olunur ki, sulayan var, sulayan. O sözün həm də məcazi mənasında sulayıb, ora qədər sulayır. Bura çatanda başını buraxıb işin. Başxanov küçəsidir, səfər eləmirəmsə bura. Başxanov küçəsində bu körpü ilə paralel, yəni üzü aşağıya doğru irəlilədikcə, gərək özündə həm də fiziki olaraq, belə deyək də, bir tarzan qabiliyyəti və yaxud da bir akrobatika nəməşi olasan ki, buradan rahatlıqla keçə biləsən, bir dənə belə salto vurursan baş aşağı. Amma heç kim qarantiya vermir ki, orada sizin maşın da sizi gözləyir də orada sürücülər. Maşın da sizi vurur, olur dörd-dördlük. Buradan necə düşək? Ay, yol infrastrukturuna cavabdeh olan şəxs. Nə olar, burada nə qəşək səliqəli pləkan qoyardınız. Mən bilirəm, oradan sürüşüb, sürüşüb yox, oradan gəzə-gəzə yolu uzadıb düşmək olar. Amma qısa olsun deyə buradan da bir pləkan yerinə düşərdi.
Hardan gəldin? Məktəbdən. Hansı məktəbdən? 60 nömrə. Deyə 60 oradadır. Bəs deyirsən məktəbdən gəldik. Məktəb orada deyil, oradadır. Oradan belə keçdik yəni. Hə, oradan fırlandınız gəldiniz. Neçənci sinif? 9-cu sinif. Hansı qrup hazırlaşırıq? 1-ci qrupa. Neftçi olacaqsınız. Bəli. Necə oxursunuz dərsləri? Yaxşı. Bu küçə necə adlanır? Tiflis prospekt. Bura Bakıxanov küçəsi adlanır. Bəli. Kimə salam göndərirsiniz buradan? Heç yox, ailəmə də, dostlarıma falan. Məktəbin direktoruna salam göndərir, məktəbin müəllimlərinə. Salam, problem lazım deyil mənə, imtihan. Salam göndərir sizi, problem niyə, əksinə, bəlkə də yaxşı olacaq hər şey. Yox, çox sağ olun. Sağ olun. Sağ olun. 50 metr irəlidə piyada keçidini göstərən nişandı, səhv eləmirəmsə, xəbərdarlıq nişanı olmalıdır. Bəlkə də yanılıram, amma dəqiq ona bənzər bir nişandı. Sadəcə olaraq, bilmirəm, gün vurmaqdandır, yoxsa nədəndirsə bu əyilib. Yəni, belə qalıb, bax, nişan belə qalıb, bax. Bunu öz xoduma rus demişkən düzəltmək istəyirəm, amma alınmır. Buna peşəkar usta lazımdır ki, bunun əyrisini düzəltsin. Salam qardaş, bu küçə, bu yuxarıdan gələn küçə necə adlanır? Səhv eləmirsə, Bakıxanov küçəsi. Səhv eləmirəmsiniz, səhv eləmirsiniz, düz buyurursunuz. Bakıxanov kim olub, bilirsiniz? Yox, dəqiq deyə bilmərəm. Çox sağ olun. Rəngi solmuş bir keçid var, zolaq. Bir başı ağdır, bir də axırı. Ortasına çatanda rəhliyən suluyub. Görək bizə yol verəcəklər, sağ olsun. Pikap bizə yol verir. Zivərbəy Əhmədbəyovu da keçirik. Oranın işimiz yoxdur. Bakıxanov küçəsindən çəkilişimizi davam etdiririk. Salam, bir şey soruşa, bu küçə necə adlanır? Bilmirəm dedi, axırda əlinə bilən də belə elədi. Yəni, get da buradan. Bu gözəl yol şəraitinin üzərindən keçirik. Belə adamın ürəyi açılır, baxırsan ləzzət eləyir. Həqiqətən də belə möhtəşəmdir yəni. Fikir verin, necə gözəl, necə dəqiq təmir olunub bura. Belə yağ kimi keçir adam buradan. Salam əleyküm. Bu küçə necə adlanır, bilirsiniz? Bakıxanov küçəsi. Bakıxanovun kim olduğunu bilirsiniz bəs? Vaxtım yoxdur. Yaxşı. Vaxtı yoxdur, normaldır. Vaxt olan kimi Bakıxanovun kim olduğunu dəqiq biləcək. İnşallah. Amma hər halda küçənin adını bilməsi də bizim üçün yəni yetərlidir. Çox adam heç bunu da bilmir. Abbas Qulağa Bakıxanov küçəsindən, yəni küçənin bu hissəsindən 3, 17 və 59 nömrəli avtobuslar keçir. Elə adın çəkdir, qulağım bur, belə bir söhbət var. Bilmirəm, düz dedim yoxsa yox, 17 gəldi, çıxdı. Xeyli uzun marşrut, yəni qət eləyir. Sürücülərdən xahiş edirəm ki, elə lorid ilə deyəcəm, kondisionerə xod versinlər, cəmat sizdən qırılır. Salam, mənim qadır. Bir dənə söz soruşa bilər. Kondisioner işləyirsiniz? Bəli, mən. Mən hal-hazırda işləyirəm. Səhv sərində, adam ustallah var, kondisioner işləyir. Çox sağ olun. Yəni, sərnişinlərin 100% narazıçılıq ola bilməz. Buz kimidir içəri. Salam, qardaş. Oldu, oldu. Biz də belə gedirik. Yaxşı bir qardaş dondurma alsaydı, yiyərdik. Salam qədər. Bir kəlimə işarə bəs edir ki, biz həddimizi bilək.
Buradan tez-tez geçirsiniz? Bəli, burada orada işləyirəm mən, bəli. Buralarda nə çatır, nə çatmır? Park var burada. Burada bir dənə kafe çatışmır məsələn. Nahar eləməyə. Bəli, bəli. Nahara hara gedirsiniz? Nahara abışlı gedirəm Cəfər Cabbarlı küçəsinə. Xeyli yol qət eləyirsiniz. Bəli. Sahibkarlar hara baxır? Buradan yaxşı bir yer götürün, qəşəng kafe açın da, cəmaət da yesin. Əlbəttə, eləyək də. Çox sağ olun. Siz də sağ olun. Bu küçə necə adlanır? Hər ehtimala biz də qaçaq. Qaçmaq lazımdır, xeyirdir qaçmaq. Mərdanov qardaşları küçəsi ilə kəsişmədi. Bunu da qeyd eləyək. Lövhə isə biraz o məşhur Mərdanovun adına yaraşmadı. Bu biraz daha sərgəli olsaydı, məncə yaxşı növə. Biraz möhkəm külək olsa, bunlar əməli başlı danqadan səs verər. Burada yaşıram ben. Neçə il yaşırsın? Az müddət, 1-2 il olar. Burada nə çatır, nə çatmır, nə olmasını istəyərdiniz? Bakıda, yoxsa... Yox, bu küçədə. Onun xatirəsini əbədiləşdirən bir heykəl. Heykəli olsa, və hətta xatirə lövhəsi olsa, əl olar. Lövhəsi olsa, bəli. Bunun heykəl olması da xatirə lövhəsi olar. Bu küçə necə adlanır, bu küçə? Bakıxanov küçəsi. Bakıxanov kim olub, bilirsinizmə? Bilirəm, onun əvvəlki adı da bilirəm. Burada yaşayırsınız? Bəli, bu binada. Neçə ildə burada yaşayırsınız? 52-ci ildən. 1952-ci ildən buradasınız. Ay, maşallah, bəlkə də buranın ən qocaman sakinlərindən birisi. Qocamanlar da var. Sizdən yaşlılar da var. Bu küçə əvvəllər yəqin ki, belə deyildi, xeyli dəyişib. Son vaxtlar elədir, ancaq əvvəl bəli, dəyişiklik çox olur. Buralarda nə olmasını istəyərdiniz bir sakin kimi? Nə çatır, nə çatmır? Bizdə hər şey çatır. Bizdə qəşəng həyəti var. İndi bu həyətdə nə isə eləsələr, əla olar. Yəni ki, bizdə qabaq orada idman plaşətqası var idi, voleybol, futbol üçün uşaqlar oynayacaq. İndi heç nə yoxdur. Söz verirlər, düzələcək. Bu küçə necə adlanır? Adını dəqiq bilmirəm. Bilirsin? Xeyr, yəni. Burada yaşayan amma küçə ilə bilmirəm də, yəni Rus səfirliyinin yanı deyirik. Bildim, mən bildim. Şəhərin yanı, yəni belə. Bu küçədə nə olmasını istəyərdiniz? Nə çatır, nə çatmır? Bu küçədə nə olmasını istəyərdim? Məncə bu küçədə yetərincə hər şey var, yəni. Mən belə... Park var, avtobus xətləri var. Avtobus xətləri var, marketlər də var. Restoran biraz azdır. Restoran o tərəfdə var, səhv eləmirəmsə. Bir də ki, məhlələrin içərisində var, bir də parkın yanı. Məhlələrin içərisində var. Bakıxanov küçəsinin ən önəmli nöqtələrindən biri də budur. Çünki burada məhz bizim şimal qonşumuz olan Rusiyanın Azərbaycandakı səfirliyinin binası yerləşir. Bura Türkiyə səfirliyidir. Türkiyə səfirliyinin binası burada yerləşir də, yox, səhv eləmirəm. Və şanlı Türk bayrağı. Küçə necə adlanır? Bakıxanov. Bakıxanov kim olub, bilirsiniz? İnqilabçı. Yeri gəlmişkən, vətəndaşlarımız bəzən icra hakimiyyətlərindən üst tuturlar öz problemlərini dilə gətirmək üçün, tələb və təkliflərini səsləndirmək üçün Nəsimi rayon ərazisində yaşayan insanlarda, Nəsimi rayon sakinləri də Nəsimi rayon icra hakimiyyəti haradadır deyə sorsalar, bildirək ki, Bakıxanov küçəsində yerləşir. Fikir verin, insan təsviri filan, rənglər göz oxşuyur. Amma təəssüf ki, bərpaya ehtiyacı var, baxımsız vəziyyətdədir. Burada bir... Bu, nar ağacıdır. Ay, sağ ol. Bu dəfə dəqiq tapdım. Gözəl bir nardır bu, çiçəkləyib. Niyə belə baxımsızdır, bilmirəm. Bu, daşdan o tərəfə gözəl güllük çiçəkləyib var, amma
Bura biraz baxımsız vəziyyətdədir. Burada bir hovuz da var. Suyu yoxdur. İçinin suyu da yəqin ki bir bəlkə də ayların, illərin suyudur. Bir-birinə sarılmış cütlük var burada. Onlar da bilmirəm nə qədər doğru çıxar bu sözü dilə gətirmək. Yetim yetim baxırlar ki bu park nə vaxt ağ günə çıxacaq. Abbasqulu Ağa Bakıxanov küçəsi ilə Xan Şuşinski küçəsinin kəsişməsidir. Yeri gəlmişkən Xan Şuşinski küçəsini də bir gün mütləq çəkəcəyik. Bu kəsişmədə təcili tibbi yardım stansiyasının binası yerləşir. Diqqətimi nə çəkdi? Ambulans maşını çox baxımsız və köhnədir. Bunu yəni demək lazımdır, etiraf eləmək lazımdır. Azərbaycanın kifayət qədər çox gözəl, belə deyək, şəraitli, hər şəraitə malik ambulans maşınları var. Amma belə maşınlar məncə Sovet dövründən qalıb, bilmirəm. Sovetdən sonra istifadəyə verildi, bilmirəm. Amma hər halda yəni, bunun içi ağır vəziyyətdə olan xəstəni sağlam şəkildə xəstəxanaya çatdırmaq üçün məncə yetərli deyil. Bakının hər yerində bu elanları görürük. Peyvənd olunaq, axtardığımız səyahəti qaytaraq. Çamadanları yığıblar, amma peyvənd lazımdır. Bura tibb məntəqəsidir, bizdən sağ. Amma heç görünüşü xoşuma gəlmir, ha. Dəmirindən tutmuş pəncərələrinə qədər. Çox köhnədir. Yəni, bir vətəndaş olaraq istəyərəm ki, məntəqələrimiz gözəl görünsünlər, səliqəli olsunlar. Ola bilsin, içəridə şərait yaxşıdır. Amma kənardan təmirsiz görünür. Bakı şəhəri 5 salı poliklinika. Peyvəndlər necədir? Davam edirmi? Bəli, bəli, bəli. Cəmatın könüllü olaraq gəlirlər. Könüllü olaraq gəlirlər. Hər iki məntəqəmizdə fəaliyyət göstərir. Yəni, yanaşıb baxa bilərsiniz. Siz də peyvəndlənin ki, darıxdığımız həyatı geri qaytaraq. Çox sağ olun. İnşallah, uğurlar hamıya. Keçmiş Dostluq Kino Teatrının parkı deyirdilər bura. Mən yəqin ki, yanılmıram. Bir dənə maraqlı faktı deyim, burada mənim uşaqlığım keçib. Yaxınlıqda, yəni tez-tez bura qonaq gəlirdik, çox uşaq olanda. Söhbət 1994-95-ci illərdən, 96-cı ildən gedir. Onda bu su hövzəsi mənə çox böyük görünür. Elə bilirdim ki, böyük bir gölün, böyük bir dənizin kənarında dayanmışam, yıxılmaqdan qorxurdum. Sən demə, o qədər də böyük olmayan bir hovuz imiş. O vaxt çox baxımsız idi, sonradan yəqin ki, düzəlib bura. Çox qəşəng parkdır. Yer gəlmişkən əməkdaşlar da xidmət başındadırlar. Parkı gözəlləşdirirlər. İstidir, insanlar kölgəyə çəkiliblər. İstəyirəm, yaxınlaşım, amma həm də yaxınlaşmaq istəmirəm, istirahat edirlər. Mani olmayaq. Məşhur Dostluq Kino Teatrıdır. Elə uşaqlığımızdan adı dəyişməyən bir yerdir. Elə həmişə Duruşba Kino Teatrı deyirdik biz uşaqlıqda. Sonralar Dostluq Kino Teatrı kimi bilindi. Burada mən bilən bəzi televiziya verişləri çəkilirdi. İçərisində pavilyonlar filan olmalıdır. Deməli, dostlar, Bakıxanov küçəsinin sonlarına doğru çatmışıq. Bir az irəlidən sağa doğru burularaq küçə sona çatır. Biz isə burada dayanaraq buraxılışımızı sona çatdırırıq. Çünki bizə ayrılan vaxt burada bitdi. Çox sağ olun, bizi izlədiyinizə görə. Bütün vətəndaşlar, kimlər ki, bizə cavab verdilər, çox sağ olsunlar. Verməyənlər də sağ olsunlar. Biz sizin də qarşınıza çıxa bilərik. Bizi həmin küçədə gözləyin.